Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Ve sallallahu ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecmain. Allah subhanahu wa ta'ala müvaffakiyetiyle kitabımıza devam ediyor. Ve bugünkü götüreceğimiz mevzu ma'rifetullah. Allah'ı tanımak, Allah'ı bilmek. عن عمران بن حسين رضي الله عنه قال جاء قوم من أهل اليمن إلى النبي صلى الله عليه وسلم وقالوا جئناك لنتفقه في الدين ولنسألك عن أول هذا الأمر ما كان؟ قال صلى الله عليه وسلم كان الله ولم يكن شيء قبله وكان عرشه على الماء ثم خلق السماوات والأرض وكتب في الذكر كل شيء رواه البخاري. İmran bin Hüseyin radıyallahu anhu rivayet edilir ki Yemen'den olan bir kavim Allah Resulü sallallahu aleyhi ve sellem'in yanına geldi ve dediler ki biz senin yanına dini öğrenmek için gelmişiz. Dini öğrenmek için senin yanına gelmişiz. Ve İslam'da ilk şey hakkında senden soruşmak için. Yani ilk ne var idi? Ve Allah Resulü sallallahu aleyhi ve sellem için en birincisi Allah subhanahu teala var idi ve ondan önce hiçbir şey yok idi. Ve Allah'ın arşı suyun üzerindeydi. Sonra Allah göyleri ve yerleri yarattı. Sonra Allah subhanahu ve teala göyleri ve yerleri yarattı ve her bir şey zikirde yani levh-i mehfuzda yazdı. Ve hakikaten kalplerin en azametli öğreneceği bir şey, bileceği bir şey nedir? Allah subhanahu teala'nı tanımaktır. Qəlblərin ən əzəmətli fikhi, ən əzəmətli başa düşəcəyi bir şey, ən əzəmətli öyrənəcəyi bir şey Allah subhanahu teala'nı öyrənmək və Allah subhanahu teala'nı tanımaqdır. Yəni, həmin qəlbin onu yaradan Rəbbini tanıması, onun əzəmətini, onun ucalığını, onun böyüklüyünü, onun kamilliyini, kamalını və həmsinin onun ilminin hər bir şey əhatə etməsini tanımasıdır. Və Allahın istədiyinin mütləq olaraq yerinə yetməsini, yəni Allahın istədiyinin mütləq olaraq olmasını bilməsidir. Allahın qüdrətinin kamil, yəni tamam kamal olmasını bilməsidir. Hansı ki o Rəbb ki onun heç bir şərki yoxdur və onun yəni o Xaliq ki o yaradan ki onun heç bir tayı bərabər, onun heç bir niddi, yəni onun heç bir şərki yoxdur. O padşah ki, o məlik ki onun heç bir bənzəri yoxdur və öz yaratdığında istədiyi kimi təsarruf edir, yəni istədiyin kimi idarə edir, yəni öz yaratdıqların istədiyi kimi hikmətinə uyğun olaraq öz ədaləti ilə onları idarə edir, hikməti ilə və həmçinin onlara qarşı yəni fəziləti ilə və ihsanı ilə onları idarə edir. Və Allah subhanahu taala yəni istədiyinə verir və istədiyindən mani olur, yəni istədiyinə vermir. Və istədiyin ucaldır, istədiyin isə alçaldır. Və istədiyinə bol edir, yəni uzun edir, yəni ya ruzusunda, ya ömründə və istədiyində isə qısa edir. Yəni ya ömrün qısa edir, ya da ruzusunu az edir. Və istədiyini izzətləndirir və istədiyini zəll edir. Və istədiyini də Allah subhanahu taala həyat verir və istədiyini də öldürür. Allah subhanahu taala buyurur ki: الله الذي خلق سبع سماوات ومن الأرض مثلهن يتنزل الأمر بينهن لتعلموا أن الله على كل شيء قدير وأن الله قد أحاط بكل شيء علما. 7 qat göyü və yeri də 7 qat göyü və yeri də onun misli qədər 7 qat yaradan Allahdır. Allahın hər şeyə qadir olduğunu, Allahın ilminin hər şeyi əhatə etdiyini biləsiniz deyə Allahın əmri onların arasında nazil olur. Və hər bir müsəlmanın üzərinə vacibdir ki, onlar Allah subhanahu taalanı tanısınlar. Allah subhanahu taalanı öyrənsinlər, Allah subhanahu taalanı tanısınlar. Allah subhanahu taalanın əzəmətin, ucalığın, kamilliyin, böyüklüyün, ilminin, genişliyin və hər bir şeyə şahid olmasını və qüdrətinin hər bir şeyə yetməsini, yəni Allah subhanahu taalanı məğlub edəcək bir şey yoxdur. Və Allah subhanahu taalanın qüdrəti hər bir şeyə yetir və bunu öyrənməsi, Allahın istədiyi hər bir şeyin olmasını bilməsi.
Ve Allah'ın istediği olur ve istemediyse olmur. Yani bunları öğrenmesi kulun üzerine vacib, yani her bir Müslümanın üzerine vacib. Yani her bir Müslüman ne etmeli? Yani her bir Müslüman öz Rabbini öğrenmeli. Yani her bir Müslüman Allah Subhanahu Taala'nı tanımalı, Allah Subhanahu Taala'nı öğrenmeli. Şeyh de qabadı getirecek, xüsusilə ad və sifətlər tohidin, hansı ki tohid ən əzəmətli elmdir və bu tohidin içərisində də ən əzəmətli qism hansıdır? Ad və sifətlər qismidir ki, çünki Allah Subhanahu Taala'nı öyrədir. Çünki Allah Subhanahu Taala'nı öyrədir. Həmçinin qulun öyrənməsi ki, yəni Allah Subhanahu Taala'nın elmindən heç bir şey gizlin qalmır. Heç zərrə misqal dərəsi dənəsi qədər, zərrə misqal qədər belə bir şey nə göydə və nə yerdə heç bir şey Allah Subhanahu Taala'nın elmindən gizlin qalmır. Və Allah Subhanahu Taala'nın istədiyini edir və bununla Allahdan yəni hesab soracaq heç bir kəs yoxdur. Allah Subhanahu bu etdikləri hamısı da ədalət, hikmət nədir? Allah Subhanahu fəillərdə, Allah Subhanahu Taala fəillərdə hamısı ədalətləndir, hikmətləndir və fəzilətlə və ehsanlandır. O Allah Subhanahu Taala istədiyi şeyi edir, istədiyi vaxtda edir və istədiyi şəkildə edir. Və istədiyi şəkildə edir. Və Allah Subhanahu Taala'nı aciz qoyacaq heç bir şey yoxdur. Allah Subhanahu Taala'nı aciz qoyacaq heç bir şey yoxdur. Və kim Allah Subhanahu Taala'nı doğru düzgün tanıyarsa, kim Allah Subhanahu Taala'nı doğru düzgün öyrənərsə, doğru düzgün tanıyarsa hardan? Allahın kitabından, onun peyğəmbərinin Muhammed sallallahu aleyhi ve sellemin sünnəsindən. Onun Allah ilə olan əlaqəsi böyüyər, yəni güclənər. Kim Allah Subhanahu Taala'nı öyrənərsə, Allah Subhanahu Taala'nı tanıyarsa, onun Allah ilə olan əlaqəsi güclənər. Yəni qulun Allah ilə olan bir əlaqəsi var. Yəni iman gətirən bir qulun Allah ilə olan əlaqəsi var ki, kim də yəni həmin əlaqəni gücləndirmək istəyirsə, qoy Allah Subhanahu Taala'nı öyrənsin. Allah Subhanahu Taala'nı tanısın. Bu da necə olur? Bu da yəni Allahın əsma və sifətinin Əsmaül Hüsnəni öyrənməklə olur. Allah Subhanahu Taala'nın ad və sifətlərini öyrənməklə olur. Və Əl-Mərvazi rahmehullah təzimü sala, yəni namazın təzimi kitabında deyir ki, Əhməd ibn Əbil Havari قال سمعت احمد بن عاصم الانطاكي يقول من كان بالله اعرف كان من الله اخوف. المروزي رحمه الله deyir ki, yani təzim salə, yani salatın namazın əzəməti kitabında deyir ki, احمد بن ابي الحوار رحمه الله deyir ki, احمد بن عاصم الانطاكي رحمه الله belə dediyini eşitdim. Kim Allahı daha çox tanıyarsa, o da Allahdan daha çox qorxar. Yəni Allahdan ən çox qorxan Allahı ən çox tanıyandır. Allahdan ən çox qorxan Allahı ən çox tanıyandır. Və qala Əhməd sadəqə vallahi. Əhməd rahmehullah da deyir ki, vallah deyir, düz deyir. Vallah düz deyir. Və İbn-i Qeym rahmehullah deyir ki, İbn-i Qeym rahmehullah gətirir. Yəni ruhun ən böyük ehtiyac duyduğu şey, ən əzəmətli ehtiyac duyduğu şey həmin onu yaradan Rəbbinin, onu yoxdan var edən Rəbbinin tanımasıdır. Onu sevməsi, onu xatırlaması, onu zikr etməsidir. Və onunla xoş olması, yəni Allahı xatırlamaqla xoş olmasıdır. Və Allaha yaxınlaşdıracaq vəsilələri, yəni vəsilələri axtarmasıdır. Allaha yaxınlaşdıracaq vəsilələri axtarmasıdır. Və buna aparan yol da hardan keçir? Buna aparan yol da Allah Subhanahu Taala'nın ad və sifətlərini öyrənməkdən keçir. Yəni İbn-i Qeym rahmehullah deyir ki, qulun ən böyük ruhun, yəni mömin bil qulun ruhunun ən böyük ehtiyac duyduğu şey Allah Subhanahu Taala'nın tanıması, yəni onun sevməsi, onun zikr etməsi, yəni bununla rahatlıq tapması. Və buna da aparan yol, yəni həmin o ruhu, həmin o qulu buna aparan yol Allah Subhanahu Taala'nın ad və sifətlərin öyrənməsidir. Və deyir, qul nə qədər Allahı tanıyarsa, Allahı öyrənərsə, Allah Subhanahu ad və sifətləri haqqında ilm alarsa, o Allahı daha çox tanıyar və o zaman da Allaha daha çox yaxınlaşar və Allaha daha çox yönələr.
Ve ne kadar kul İbn-i Qayyim rahmetullah, ne kadar kul Allah'ı tanımaqdan uzaq durarsa, yani ad ve sifətlər ilmin öyrənməkdən uzaq durarsa, o da Allah hakkında o kadar da cahil kalmış olar. Ve o da yani ne deyir, Allah'dan uzaq, həmin o miqdarına göre de Allah'dan uzaq düşmüş olar. Ve qulun Allah katında olan dəyəri Allah'ın qulun qulda olan dəyəri qədər. Yəni qul özündə Allah subhanahu taala nə qədər əzəmətləşdirirsə, nə qədər uca tutursa, Allah katında da həmən qul uca olar, Allah katında da həmən qulun dəyəri, qiyməti olar. Ve Kur'an-ı Kerim'də kardeşler, Kur'an-ı Kerim'də yani 400'dən çox ayə vardır ki, yani orada yani həmin ayələrdə məzmun olaraq nədir? Həmin ayələr bildirir ki, yani bütün işlerin hamısı Allah subhanahu taala'nın istəyi altındadır. Bütün işlerin hamısı Allah subhanahu taala'nın istəyi altındadır. Yani Allah subhanahu taala istediği olur ve istediği olmur. Ve Allah subhanahu taala verdiğin hiç kəs qaytara bilməz. Ve Allah subhanahu taala vermediğinde hiç kəs verə bilməz. Ve Allah subhanahu taala azaltdığın, yani birinin ruzusunu azaldarsa veya da ömrün kısa edərsə, heç kim nə ona ruzu verə, onun ruzusunu artıra bilər, nə də onun həyatını qaytara bilər. Ve Allah da kimin yani istediğin ruzusunu artırarsa veya da həyatını artırarsa, onun nə həyatını qısaldan ola bilər, nə də ruzusunu azaldan ola bilər. Ve Allah kimi hidayet eləyərsə, onu azdıran olmaz. Ve kimi də azdırarsa, onu hidayet eləyən olmaz. Ve Allah kimi yaxınlaşdırarsa, onu uzaqlaşdıran olmaz. Ve kimi uzaqlaşdırarsa, onu yaxınlaşdıran olmaz. Ve bütün yaratılış Allah subhanahu taala'nın yarattıklarıdır. Ve o həmin yarattıklarının bütün işlerde Allah subhanahu taala'nın elindedir. İstediğinə verir, istediğinə vermir, istediğin uzaldır, istediğin alçaldır, istediğin izzetlendirir ve istediğin zəll edir ve istediğin yaşadır, istediğini öldürür. İstediğin hidayet edir, istediğin de öz hikmetiyle azdırır. Ve bütün işler hamısı Allah subhanahu ta'ala'nın elindedir. Ve Allah subhanahu ta'ala'nın isteğinden de hiçbir şey qıra asmır. Mesela hidayet Allah subhanahu ta'ala'nın vel hidayetu emruha biyedillah. Hidayet Allah subhanahu ta'ala'nın elindedir. Allah subhanahu ta'ala buyurur ki وَلَوْ شِئْنَا لَاَتَيْنَا كُلَّ نَفْسٍ هُدَاهَا. Eğer biz isteseydi her bir nefs, yani her bir kese hidayet ederdi, her bir kese onun hidayetini verirdi. Yani biz isteseydi her bir kese hidayet ederdi. Başka da Allah subhanahu taala buyuruyor ki: "Leysa aleyke hudahum velakinallah yehdi men yasha." Sen istediğini hidayet edebilmezsen, lakin Allah istediğin hidayet eder. Lakin Allah istediğin hidayet eder. Ve başka da Allah subhanahu taala buyuruyor ki: "Vallahu yehdi men yasha ila sıratin müstakim." Allah istediğini sıratul müstakime hidayet eder. Ve hemsin vel fadlu kulluhu ve rızqu biyedillah. Yani bütün fəzilətin hamısı ve ruzu hamısı Allah subhanahu taala'nın elindedir. Dedi ki Allah subhanahu taala buyurur ki: "Ve innel fadla biyedillah yu'tihi men yasha. Vallahu zul fadlil azim." Həqiqətən bütün fəzilət Allah subhanahu taala'nın elindedir ve istədiyinə verir. Ve Allah fəzilət sahibidir ve el-azimdir, əzəmətlidir. Başka da Allah subhanahu ve taala buyurur ki: "Vallahu yarzuqu men yasha bi gayri hisab." Allah istediğini hesapsız olarak ruzlendirir. Başka da Allah subhanahu taala buyurur ki: "Allahu yabsutur rizqa limen yasha ve yaqdir." Allah istediğinin ruzusunu bol edir ve istediğinin de ruzusunu az edir. Ve hemsinin ve tevbetu biyadillah. Ve tevbetu biyadillah. Kim Allah subhanahu taala ki istediğinin sinəsini tövbəyə yönəldir, yani istediğinin sinəsini genişləndirir, həmin kəs tövbəyə yönəlir. Yani Allah subhanahu taala kimin tövbəsini istəyirsə, həmin kəsin sinəsini genişləndirir və həmin kəs tövbəyə yönəlir və Allah subhanahu taala ona nemət olaraq tövbə nemətini Allah subhanahu taala bəxş edir, onu tövbəyə müvəffəq edir. Allah subhanahu taala buyurur ki: "Və yətubullahu alə men yəşa." Yani Allah istədiyinin tövbəsini qəbul edir, istədiyinin tövbəsini qəbul edir. Onu tövbəyə yönəldir və tövbəsini qəbul edir. والصلاح والزكاء القلوب واستقامتها على طاعة الله أمر بيد الله جل في علاه.
Yine islah, yani insanın islah olması, qəlblərin təmizlənməsi və həmçinin Allahın itaəti üzərində, yəni istiqamət tutması, yəni Allahın itaəti üzərində olması, bunların hamısı Allah Subhanahu Taala'nın əlindədir. Necə ki Allah Subhanahu Taala buyurur ki: "Bəlillahu yuzəkki men yəşa." Allah istədiyini təzkiyə edir, yəni istədiyini təmizə çıxardır. O başqa ayədə Allah Subhanahu Taala buyurur ki: "Və ləulə fədlullah əleykum və rəhmətuhu mə zəkə minkum min əhədin əbədə, və ləkinnəllahə yüzəkki mən yəşə." Əgər Allahın sizə lütfü və mərhəməti olmasaydı, sizdən heç kəs heç vaxt təmizə çıxmadı, lakin Allah istədiyini təmizə çıxardır. Allah eşidəndir, biləndir. Və həmçinin vəl-mülkü kulluhu biyədillə, yəni mülkün tamamı Allah Subhanahu Taala'nın əlindədir. Yəni mülk bütünlüklə Allah Subhanahu Taala'nın əlindədir. İstədiyinə verir və istədiyindən də Allah Subhanahu Taala mülkü alır, yəni istədiyinə də vermir. Necə ki, ayədə keçir ki, قل اللهم مالك الملك تؤتي الملك من تشاء وتنزع الملك ممن تشاء وتعز من تشاء وتذل من تشاء بيدك الخير إنك على كل شيء قدير تولج الليل في النهار وتولج النهار في الليل وتخرج الحي من الميت وتخرج الميت من الحي وترزق من تشاء بغير حساب. De, Allah'ın mülk səndədir. Yəni Allah'ın bütün mülkün sahibi. İstədiyinə mülkü verirsən və istədiyindən də mülkü alırsan, istədiyinə verirsən, istədiyindən də onu alırsan və istədiyini izzətli edirsən, istədiyini də zəll edirsən. Bütün xeyir sənin əlindədir və həqiqətən sən hər bir şeyə qadirsən. Gecədən gündüzü çıxardırsan. Diridən ölünü və ölüdən də dirini çıxardırsan və istədiyini hesabsız olaraq ruzləndirirsən, istədiyini hesabsız olaraq ruzləndirirsən. Və həmçinin, yəni Adəm övladının surəti, yəni bütün hər bir kəsə surət vermək də hamısı Allah Subhanahu Taala'nın əlindədir. Yəni Allah Subhanahu Taala istədiyini qara edir, istədiyini qırmızı, yəni qarayanız ağ edir. Və Allah Subhanahu Taala istədiyini uzun yaradır və istədiyini qısa boylu edir. Və Allah Subhanahu Taala istədiyini gözəl edir və istədiyini isə çirkin edir. Və digər şeylər. Hansı ki bunların hamısı Allah Subhanahu Taala'nın əlindədir. Huvallazi yusavvirukum fil arhami kayfa yasha. Yəni analarınızı yəni bətinlərdə sizə istədiyi surəti verən də odur. Yəni Allah Subhanahu Taala'dır. Bətinlərdə sizə istədiyi surəti verən də Allah Subhanahu Taala'dır. Və həmçinin nəslin çoxalması, zürriyyətin olması, nəslin çoxalması, bunların hamısı Allah Subhanahu Taala'nın əlindədir ki, Allah Subhanahu Taala istədiyinə oğlan verir, istədiyinə də qızlar verir. Və istədiyinə də oğlanlar və qızlar verir və istədiyini isə, yəni sonsuz edir. Və bunların hamısı Allah Subhanahu Taala'nın istəyinə bağlıdır. Necə ki Allah Subhanahu Taala buyurur ki: "Lillah mulkus semawati vel ard, yakhluqu ma yasha, yahabu limen yasha inasan ve yahabu limen yasha" الذكور أو يزوجهم ذكرانا وإناثا ويجعل من يشاء عقيما إنه عليم قدير. Yaxud onları göylərin və yerin mülkü Allaha məxsusdur. O istədiyini yaradır, istədiyinə qız, istədiyinə də oğlan verər. Yaxud onları oğlan və qız olmaqla cüt verər. İstədiyini də sonsuz edər. Həqiqətən Allah hər şeyi biləndir, hər şeyə qadirdir.
Və digər yəni dəlillər, digər hansı ki, burhanlar, dəlillər ki, açıq-aşkar ki, Allah Subhanahu taala qüdrətinə dəlalət edir. Allah Subhanahu taala böyüklüyünə, qüdrətinə və istədiyi hər bir şeyin yəni mütləq olaraq baş verməsinə dəlalət edir və Allah Subhanahu taala istədiyini edir. Yəni bütün işlər Allah Subhanahu taalanın əlindədir. Bütün işlər Allah Subhanahu taalanın əlindədir. Yəni istədiyinə verir, istədiyinə vermir və istədiyini ucaldır, istədiyin alçaldır, istədiyini izzətli edir, istədiyini zəll edir və istədiyinə də həyat verir, istədiyini isə öldürür, istədiyinə xəstəlik verir, istədiyinə isə sağlamlıq verir. Yəni hamısı Allah Subhanahu ve Taala'nın əlindədir. Yəni bunların hamısı nəyə qayıdır qardaşlar? Bunların hamısı rububiyyət təvhidinə qayıdır. Elədir? Bunlar hamısı rububiyyət təvhidinə qayıdır və bundan qabaqki dərslərdə keçmişdi. Axı yəni İbn Qayyim rahmehullah gətirir, yəni rububiyyət uluhiyyət təvhidinin qapısıdır. Yəni rububiyyət, yəni insan rububiyyəti başa düşdü, rububiyyəti öyrəndi. Yəni Allah Subhanahu taala hər bir şeyə qadir olduğunu bildikdən sonra təsəvvür ki, bilir ki, ruzu verən Allah Subhanahu taaladır. Gözünü insanlardan çəkir, insanların əlində olanlardan çəkir. Yəni övlad verən Allah Subhanahu taaladır. Ucaldan Allah Subhanahu taaladır və insanların tərifindən, insanların mədhindən ümidinizdir. Və bilir ki, Allah Subhanahu taalanın tərifi fayda verir və məzəmməti isə zərər verir. İnsanlara isə tərifi nə fayda verir, məzəmməti isə nə də zərər verir. Və bunu başa düşdükdən sonra nə eləyir? Həmin insan uluhiyyətə, yəni Allah Subhanahu taala yönəlir və ibadəti Allah Subhanahu ve Taala'ya xas eləyir. Onun üçün insan yəni rububiyyət edirsə, rububiyyət İbn Qayyim rahmehullah dediyi kimi rububiyyət uluhiyyətin qapısıdır. Yəni insan bunu bildikdən sonra, yəni bütün işlərin Allah Subhanahu Taala'nın əlində olduğunu bildikdən sonra nə eləyir? Yəni Allah Subhanahu Taala yönəlir. Təsəvvür ki, bir insan kasıbdır, gözü onun əlindədir. Yəni həmin insan başa düşdükdən sonraki bütün işlər Allah Subhanahu, yəni bütün ruzi, mülkün sahibi Allah Subhanahu taaladır və bütün ruzi Allahın əlindədir. O insanlardan üzün çevirir, yəni insanlardan ümidini üzür və Allaha yönəlir. Həmin ruziyə görə Allaha yönəlir. Yəni artıq uluyyatı, yəni ibadətini etmiş olur, yəni artıq özünü Allaha yönəltmiş olur. Və həmçinin bir insan tərifləmək istəyən, bir insan məzəmmətdən qorxan bir insan başa düşdükdə ki, insanların tərifi ona faydası yoxdur və məzəmmətinin də ona bir zərəri yoxdur. Həqiqi fayda verən tərif Allah Subhanahu taalanın tərifidir, onun tərifləməsidir və həqiqi məzəmmət də ona zərər verən məzəmmət də Allah Subhanahu taalanın məzəmmət etməsidir. O zaman insanların tərifin tərk eləyir, onların məzəmmətlərin tərk eləyir və yönəlir, yəni Allahın yəni tərifin qazanmağa yönəlir və Allah Subhanahu taalanın məzəmmətindən, yəni Allah Subhanahu taalanın qəzəbindən özün qorumağa çalışır ki, Allah Subhanahu taala bizlərdən müvəffəq etsin. Və İbn Qayyim rəhməhullah deyir, yəni insan bunu bilməsi, yəni bütün işlər hamısı nədir? Hamısı Allah Subhanahu taalanın əlindədir. Bütün işlər hamısı Allah Subhanahu taalanın əlindədir. Yəni İbn Qayyim rəhməhullah deyir ki, yəni qul başa düşdü, yəni qul özündə, yəni qulun qəlbi müşahidə eləyirsə, yəni qulun qəlbi bilərsə, yəni təsəvvür ki, Allah Subhanahu taala öz ərşi üzərinə ucalıb və təsəvvür ki, Allah Subhanahu taala əmr eləyir və qadağan eləyir. Və hər bir şey bütün, yəni aləmdə olan bütün hərəkətləri görür. Yəni aşağıda və yuxarıda, yəni yerin dibində və göyün yuxarısında olan hər bir hərəkəti Allah Subhanahu taala görür. Və orada olan hər bir kəsi Allah Subhanahu taala görür. Və onların səslərini eşidir və onlara yaxındır. Allah Subhanahu taala onların gizlinlərinə yaxındır. Və yəni üzə çıxartmadıqları, qəlblərində saxladıqları, beyinlərində, qəlblərində saxladığı o gizlinləri də Allah Subhanahu taala bilir. Və bütün işlər hamısı Allah Subhanahu taalanın əlindədir. Qul bilirsə ki, yəni bütün işlər hamısı Allah Subhanahu taalanın əlindədir. Yəni bütün işlər hamısı Allahdan enir və ona da qalxır. Və bütün mülk Allah Subhanahu taalanın önündədir. Allah Subhanahu taalanın qarşısındadır. Bütün mülk Allah Subhanahu taalandır. Və Allah Subhanahu taala öz əmrini, öz yəni Allah Subhanahu taala istəyi mütləq olaraq baş verir. Və Allah Subhanahu taala kamil sifətlərlə sifətlənmişdir. Və əzəmətli vəsflərlə vəsflənmişdir. Və bütün naqis sifətlərdən və eyiblərdən Allah Subhanahu taala uzaqdır. Və həmçinin öz yaratdıqlarına bənzəməkdən də Allah Subhanahu taala uzaqdır.
Və Allah Subhanahu taala özünü vəsf etdiyi kimi, özünü kitabında vəsf etdiyi kimidir. Allah Subhanahu taala özünü öz kitabında vəsf etdiyi kimidir. Və o heydir, yəni daim diridir və heç vaxt ölmür. Və qayyumdur, yəni bütün qullarının işlərini idarə eləyəndir, qayyumudur və heç vaxt yatmır. Və ona heç bir şey gizlin qalmır. Bir miskal zərrəsi qədər bir şey belə nə göydə, nə də yerdə. Yəni nə göylərdə və yerdə heç bir şey, miskal zərrəsi qədər bir şey belə Allah Subhanahu taala gizlin qalmır. Və Allah Subhanahu taala basirin görəndir və hər bir şeyi görür. Hətta yəni bərk qayanın üzərində zülmət gecədə qarışqanın addım atmalarının izlərini belə Allah Subhanahu taala görür Subhanahu. Və bütün hayküylü səslərin içində belə Allah Subhanahu taala səsləri eşidir. Yəni onların dillərinin müxtəlif olmasına baxmayaraq, ehtiyaclarının müxtəlif olmasına baxmayaraq Allah Subhanahu taala onların hamısını eşidir. Və Allah Subhanahu taala kəlmələri yəni sidqlə və adlə həm doğrudur, həm də ədalətlidir. Və Allah Subhanahu taala öz yaratdıqlarına bənzəməz. Allah Subhanahu taala öz yaratdıqlarına bənzəməkdən uzadır. Allah Subhanahu taala öz yaratdıqlarına bənzəməz. Öz yaratdıqlarına bənzəməkdən, yəni hər hansı bir şeyə bənzəməkdən Allah Subhanahu taala uzadır. Uzadır. Və Allah Subhanahu taalanın feilləri də hamısı ədalət, hikmət, rəhmət, ehsan və fəzilətlə. Yəni Allah Subhanahu taala feilləri hamısı həm ədalətləndir, həm hikmətlidir, həm rəhmətləndir və həm ehsan və həm də fəzilətləndir. Və bütün işlər, yəni İbn Qayyim rəhməhullah davam edir ki, bütün işlər hamısı, yəni yaratdıqlarının bütün işləri hamısı Allah Subhanahu taalandır. Və bütün nemətlər, bütün fəzilətlər, bütün mülk, bütün həmd, bütün tərif hamısı Allah Subhanahu taala, bütün məcid hamısı Allah Subhanahu taalayadır. Allah Subhanahu taalandır. Allah Subhanahu taala yəni ilkdir, ondan öncə heç bir şey yoxdur və Allah Subhanahu taala sondur, ondan sonra axırdır, ondan sonra. Yəni Allah Subhanahu taala əvvəldir, ondan əvvəl heç bir şey yoxdur. Allah Subhanahu taala axırdır, ondan sonra heç bir şey yoxdur və Allah Subhanahu taala zahirdir, ondan üstə heç bir şey yoxdur və Allah Subhanahu taala batindir, ondan içəridə yəni heç bir şey yoxdur. Və Allah Subhanahu taala bütün adları mədhdir, həmddir və sənadır və təmcid və tərifdir. Yəni Allah Subhanahu bütün adları. Bunun içində hamısı yəni Əsməul Hüsna, yəni ən gözəl adlardır. Yəni Allah Subhanahu taala adları ən gözəl adlardır və sifətləri ən hamısı kamil sifətlərdir. Yəni Allah Subhanahu taala vəsfləri hamısı kamil vəsflərdir. Və Allah feilləri də hamısı hikmət, rəhmət və məsləhət və ədalətdir. Və yaratdıqlarının hər biri, yəni bütün məxluqatı Allah Subhanahu taala, yəni Allah Subhanahu taala dəlalət edir. Yəni Allahın varlığına dəlalət edir. Və Allah Subhanahu taala göyləri və yerləri və bunların arasında olanların heç birini Allah Subhanahu taala boşu boşuna yaratmamışdır. Və insanı Allah Subhanahu taala yəni boşu boşuna yaratmamışdır, onu başlı başına buraxmamışdır. Və əksinə bütün yaratdıqların hamısının yəni Allahın vahdaniyyət, yəni ibadət, Allaha ibadət üçün və onu ibadətdə təkləşdirmək üçün, təvhid üçün yaratmışdır. Yəni Allahı təvhid etmək üçün, təkləşdirmək üçün yaratmışdır. Və Allah Subhanahu taala onlara nemətlərin bol-bol vermişdir ki, onlar yəni bununla Allaha şükr etsinlər. Və həmçinin Allah Subhanahu taala öz qullarına tanıtdırmışdır və Allah Subhanahu taala onlara ayələr göndərmişdir və müxtəlif dəlillər göndərmişdir və Allah Subhanahu taala onları yəni Allahı sevməyə, yəni hər bir tərəfdən, hər bir vəclə Allah Subhanahu taala sevməyə onları çağırmışdır, dəvət etmişdir. Və Allah Subhanahu taala yəni öz qullarına nemətlərini bol-bol vermişdir və öz hüccətini onların üzərinə qaldırmışdır. Allah Subhanahu taala öz qullarının üzərinə hüccətini qaldırmışdır. Və əgər bu əqidə
İbn-i Qayyim rahmetullah sözü qurtardı burada Şeyh Abdurrazzaq Zəhri. Eğer bu əqidə, yani bu əzəmətli əqidə qulun qəlbində sabit olarsa, yani qul bunları bilərsə, başa düşərsə, bunun həmin qulun qəlbində böyük təsir olar. Qabağda sadaladıqlarımızın, yəni qul öz qəlbində təhqiq edərsə, sabit olarsa qulun qəlbində, yəni bunun qulun qəlbinə böyük faydası olar, böyük təsir olar. Yəni o Allaha itayətdə, yəni doğru yolda olmağa, Allaha itayətdə istiqamət üzərində olmağa böyük təsir olar. Həmçinin Allaha təvəkkül etməsinə, Allah Subhanahu Taala'ya gözəl şəkildə təvəkkül etməsinə, yəni dua ilə Allah Subhanahu'nun sabitliği ve müvaffakiyet istemeyle devamlı olarak Allah'a yönelmesine təsir olar ve həmçinin güzel şekilde Allah Subhanahu Taala ibadete yönelmesine təsir olar ve həmçinin ucub yani özünü beğenmeyden, ucubdan özünü əməli özündən görməyindən ve gururdan yani öz nəfsiyle gururlanmaqdan uzaq eləyər həmin qulu ve həmçinin Allah'ın qədərinə razı qalar. Yəni Allah Subhanahu Taala'nın qəza və qədərinə həmin qul səbr edər və bundan razı qalar. Həmçinin yəni bu qəza və qədərdən, narazılıqdan və qəzəbdən uzaq durar. Yəni bu həmin qulu, yəni bunlardan uzaqdır. Yəni Allahın qədərinə narazılıq etməkdən qulu uzaqdır. Və həmin bunun, yəni qulun imanına, yəni böyük təsir olar. Qulun imanına böyük təsir olar. İmam Buxari rahmehullah və həmçinin İmam Müslim rahmehullah öz səhih kitablarında Əbu Musa Əl-Əşəri radiyallahu anhunun Allah Resuluna belə deyir, rivayət edirlər ki, qalli Resulullah sallallahu aleyhi ve sellem Ələ ədulluka alə kəlimətin hiyə kənzun min kunuzil cənnə Qultu bələ ya Resulullah qalə qull lə həvlə və lə quvvətə illə billəh. İmam Buxari rahmehullah, İmam Müslim rahmehullahın yəni öz səhih kitablarında Əbu Musa Əl-Əşəri radiyallahu anhunun belə rivayət etdiyini deyirlər ki, Əbu Musa Əl-Əşəri radiyallahu anhun deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem mənə belə dedi. Sənə cənnət xəzinələrindən bir xəzinəni öyrədim, yəni elə bir kəlmə öyrədim ki, həmin kəlmə cənnət xəzinələrindən bir xəzinədir. Dedim, bəli ya Resulallah, dedi ki, de la havla və la quvvəti illə billəhini. Güc və qüvvət hamısı Allah Subhanahu Taala aiddir. Yəni Allahdan başqa güc və qüvvət sahibi yoxdur. Və İmam Əhməd rahmehullah öz müsnədində Qeys ibn Sa'd ibn Ubadə radiyallahu anhumdan belə rivayət edir ki, Nəbi sallallahu alayhi və sallam qala lahu: "Ələ ədulluka alə babin min əbwabil cənnəh?" Qultu: "Bələ ya Rasulullah." Qala: "Lə havla və lə quvvətə illə billah." Qeys ibn Sa'd ibn Ubadə radiyallahu anhumə deyir ki, Allah Resulü sallallahu alayhi və sallam ona belə dedi: Səni cənnət qapılarından bir qapıya yönəldim mi? Dedim, bəli ya Rasulullah. Dedi ki, de la havla və la quvvətə illə billah. Yəni güc və qüvvət yalnız Allah'a aiddir. Yəni güc və qüvvət yalnız Allah'a aiddir. Həmçinin yenə müsnəddə Əbu Hüreyrə radiyallahu anhu ənnəbiyyə sallallahu aleyhi və sallam qal: Əksiru min qavli la havla və la quvvətə illə billah. Fəinnəhə kənzun min kunuzil cənnə. Əbu Hüreyrə radiyallahu anhu deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem buyurdu ki, Lə həvlə və lə quvvətə illə billəh. Bu kəlməni çoxaldın. Həqiqətən bu kəlmə cənnət xəzinələrindən bir xəzinədir. Və yenə müstədrəkdə, həkimi müstədrəkində Əbu Hüreyrə radiyallahu anhu, Ənəl-Nəbiyyə sallallahu aleyhi ve sellem qalə ləhu, Ələ ədulluka alə kəlmətin min təhtil arşi min kənzil cənnəti təqulu la havla və la quvvətə illə billəh. Fəyqulullahu azzə və cəllə əsləmə abdi və istəsləm. Əbu Hüreyrə radiyallahu anhu deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem ona belə dedi ki, sənə elə bir kəlməyə yönəldim ki, hansı ki o arşın altındandır və həmçinin cənnət xəzinələrindən bir xəzinədir. Dedi ki, de la havla və la quvvətə illə billəh. Allah Subhanahu Taala buyurur ki, əsləmə abdi və səsləmə, yəni qulum təslim oldu və təslimiyyətini artırdı. Bax, Allah Subhanahu Taala, yəni Allahın bu kəlməsində, yəni həm bu hədisdə keçən Allah Subhanahu Taala deməsində ki, qulum təslim oldu və təslimiyyətini artırdı. Yəni bu bizə bu mənanı bəyan edir ki, yəni bu kəlmənin əzəmətli olmasını bəyan edir. Yəni
Fehiye kelimetu İslam'ın ve İslam, yani İslam ve İslam, yani teslim olması ve teslimiyetini artırması, yani bu kelimeyi, yani bu ne diye, yani bütün işlerin Allah Subhanahu Taala'ya havale etti. Yani bütün işlerin Allah Subhanahu Taala'ya havale etti. Yani her bir şeyi bilen, her bir şeyi her bir şeyden agah olan, her bir şeyi bilen, her bir şeye şahit olan Allah Subhanahu Taala'ya öz işlerini havale etti. Ve hepsinin Allah'ın gaza ve kaderine iman kelimesidir hem bu kelime. Yani her bütün işler, yani ki bütün işler hamısı Allah Subhanahu Taala'nın elindedir. Ve mahlukatın hamısı Allah Subhanahu Taala'nın tedbiri altındadır. Onun Allah Subhanahu Taala'nın emrine tabidir. Ve Allah Subhanahu Taala istediği olur, istemediği ise olmur. Ve la havle ve la kuvvete illa billahil aliyyil azim. Ve bu kelime ne diyor? Bu kelime Allah'a yönelmeye, Allah'tan kömek istemeye ve Allah'a tevekkül etmeye bir kelimesidir. Yani bu kelime insanın la havle ve la kuvvete illa billah demesi, yani güc ve kuvvet yalnız Allah'a aittir demesi, yani insan burada ne diyor? İnsan bütün işlerin Allah'a havale ediyor. Yani Allah Subhanahu Taala'ya tevekkül etmiş olur. Allah Subhanahu Taala'ya tevekkül etmiş olur. Allah Subhanahu Taala'dan kömek istemiş olur ve Allah Subhanahu Taala'ya yönelmiş olur, yani hem bu kelimenin demeyle. Ve kul iqrar etmiş olur bununla neyliği, yani öz zayıflığın, öz acizliğin, Allah'a olan mühtaclığın kul bu kelimeyle etmiş olur, yani iqrar etmiş olur. Yani la havle ve la kuvvete illa billah, güc ve kuvvet yalnız Allah'a aittir. Bunu demeyle kul Allah'a yönelmiş olur, Allah'tan kömek istemiş olur ve Allah'a tevekkül etmiş olur. Ve hepsinin öz acizliğini, öz fakirliğini ve Allah'a olan ihtiyacını itiraf etmiş olur. Yani ki her bir nefs, her bir anında, her bir göz kırpımında Allah Subhanahu ve Taala'ya ihtiyaclı var, ihtiyaclıdır. Yani Allah Subhanahu ve Taala'ya muhtaçtır ve Allah'tan, yani bir göz kırpımı bile, bir an bile hiçbir şey ihtiyaçsız olabilmez. Yani her bir şey, her bir anında Allah Subhanahu ve Taala'ya her bir işlerinde muhtaçtır. Yani ki bunun manası budur ki yani küfürden imana keçmək, asilikdən itayətə keçmək və həmçinin fəqirlikdən zənginləşmək və həmçinin acizlikdən zəiflikdən qüvvətlənmək və həmçinin nöqsandan insanın nöqsanları tərk edib insanın kamilləşməsi, bunların hamısı Allah Subhanahu Taala'nın gücü və qüvvəti sayəsindədir və qulun gücü qüvvəti sayəsində yox, məhz Allah Subhanahu Taala'nın gücü və qüvvəti sayəsindədir. Və qul bütün hədəflərində, bütün məqsədlərində nədir? Hamısında Allah Subhanahu ve Taala'ya mühtacdır. Allah Subhanahu Taala buyurur ki: "İn hadihi tezkira femen şa'a ittakhadha ila rabbihi sabila ve ma teşa'un illa en yeşaa Allah innallaha kana aliman hakima yudkhilu men yeşaa fi rahmetihi vel zalimina a'adda lahum azaban alima." Bu bir öğüt nasihattir. Kim istese Rabbine taraf bir yol tutar. Siz Allah istemedikçə siz istəyə bilməzsiniz. Ve Allah Subhanahu Taala her bir şeyi bilen ve hikmetlidir. Ve istediğini öz rahmetine daxil eder. Ve Allah Subhanahu Taala zalimlara ağırlı acılı bir əzab hazırlamışdır. Bütün işlerin hamısı, bütün işlerin hamısı Allah Subhanahu Taala'nın elindedir. Allah Subhanahu Taala buyurur ki: "Ma yaftahillahu lin-nasi min rahmetin fela mumsika laha ve ma yumsiku fela mursila lahu min ba'dih." Allah'ın insanlara bahşettiği merhametin karşısını hiç kes alabilmez. Onun vermediği bir şeyi de ondan başka hiç kes gönderebilmez. O kudretlidir, hikmet sahibidir. O kudretlidir, hikmet sahibidir. Ve kul her bir halında, her bir işinde Allah Subhanahu ve Taala'ya muhtaçtır. Ve her bir halında Allah Subhanahu ve Taala'ya muhtaçtır. Ve Allah Subhanahu ve Taala öz kullarından
ehtiyatsızdır. Yəni qulların Allah'a olan ibadətindən, yəni qulların əməli salih olmasından, xeyirxah olmasından, yəni qullarından Allah Subhanahu taala ehtiyatsızdır. Allah Subhanahu taala bunlara ehtiyacı yoxdur, möhtac deyildir. Allah yəni əksinə qulların özünün buna ehtiyacı var və qullar Allah Subhanahu taalaya möhtaclar və Allahın qarşısında fəqirdirlər. Və Allah Subhanahu taala zəngin, yəni mütləq olaraq zəngin və ehtiyatsızdır. Necə Allah Subhanahu taala buyurur ki: "Ya yuhannasu entumul fuqara'u ilallah vallahu huvel ganiyyul hamid." İn yaşa yuzhibukum ve yati bi halqin cadid ve ma zalika alallahi bi aziz. Ey insanlar, sizin hamınız Allah'a möhtaçsınız. Allah'ın karşısında fakirsiniz. Yani sizin hamınızın Allah'a möhtaçsınız. Allah'a ihtiyacınız var. Ve Allah yani zengindir, el-gani zengindir ve tariflenendir. El-hamiddir. Ve eğer Allah istese sizi aparar ve sizin yerinize yani yeni bir başkalarını getirir, təzə bir yarattıklar getirir. Və bu Allah üçün çətin deyildir. Yəni bunu etmək Allah üçün çətin deyildir. Və Şeyx Abdurrahman Əs-Sədi Rəhməhullah deyir ki, Allah Subhanahu Taala burada bütün insanlara xitab edir. Və onlara onların halı haqqında, vəsfləri haqqında xəbər verir ki, onların hamısı hər bir yöndən Allah Subhanahu Taala möhtaclar. Allah Subhanahu Taala bu ayədə öz qullarına xitab eləyir və o qulların halı haqqında, yəni bizim halımız haqqında, bizim vəsfimiz haqqında bizə xəbər verir ki, sizin hamınız Allah Subhanahu Taala'ya hər bir yöndən möhtacsınız. Yəni biz hamımız, yəni bütün insanlar hər bir yöndən, hər bir tərəfindən, yəni bütün işlərində Allah Subhanahu Taala'ya möhtaclar. Yani en birinci yani onların var olmasında ve onların icat etmesinde, yani onların var olmasında Allah Subhanahu Taala möhtaclar. Onların da bir şey icat etmesinde, yani o ne diyor? Onlar Allah Subhanahu Taala möhtaclar. Eğer Allah Subhanahu Taala onları var etmeseydi, onlar var olmazlar. Ve hepsinin Allah yani onların güclerinin yani əzalarının yani beden üzvlərinin olmasında ne diyor? Onlar hamısında Allah Subhanahu Taala möhtaclar. Hansı ki, yani o yani bu həmin işləri yani onlar bu insanlar bu yani bədən üzvləri ilə görürlər. Allah Subhanahu taala bunu onlara verməsində, yani bu bədən üzvlərini onlara verməsində Allah Subhanahu taalaya möhtaclar. Və həmçinin onlar ruzilərində, ərzaqlarında, nemətlərdə, yani onlara verilmiş o zahir və batın nemətlərin hamısında Allah Subhanahu taalaya möhtaclar. Əgər Allah Subhanahu taala onlara o fəziləti, ehsanı və o həmin o ruzunu, həmin o nimətlər ki var, onları qazanmaq üçün olan səbəbləri onlar üçün asanlaşdırmasaydı, onları həmin, onlar nə bu ruziyə yiyələnə bilərdilər, nə də bu nimətlərə sahib ola bilərdilər. Və həmçinin xoşa gəlməz hadisələri özlərindən dəf etməkdə Allah Subhanahu taalaya möhtaclar. Yəni kədəri, qəmi, öz yəni şiddəti, yəni çətin şeyləri onlara baş verən çətinliklər ki var, onları dəf etməkdə hamısında Allah Subhanahu taalaya möhtaclar. Əgər Allah Subhanahu taala bunları onlardan dəf etməsəydi, onları bu qəmdən, kədərdən qurtarmasaydı, onlar yani həmin o şiddət, həmin o qəmkədər, həmin o çətinliklər onların üzərində davamlı olaraq qalardı. Davamlı olaraq qalardı. Və həmçinin onları nə deyir? Onları yəni tərbiyələndirmək baxımından, qulların tərbiyələnməsi baxımından nə deyir? Onlar Allah Subhanahu Taala'ya möhtaclar. Allah Subhanahu Taala'ya möhtaclar. Və həmçinin yəni onların yəni Allah Subhanahu Taala'nı ilah olaraq götürməsi baxımından, yəni Allahı sevməsi, Allaha ibadət etmələri baxımından da Allah Subhanahu Taala'ya möhtaclar və ibadəti xas olaraq ixlasla Allaha etmək baxımından da onlar Allah Subhanahu Taala'ya möhtaclar. Əgər Allah onları buna müvəffəq etməsəydi, onlar həlak olardılar və onların ruhları fəsada uğrayardı. Və onların qəlbləri və əhvalları da ruh fəsada uğrayardı. Yəni Allah Subhanahu onları yəni öz qullarının ixlasa,
Allah'a yönelmeye, Allah sevgisine, yani tek ilah olarak Allah Subhanahu Teala ilah olarak ilah götürmeye müvaffak etmeseydi, onların kalpleri ve ruhları da fesada uğrayardı ve onlar bütün hallarında fesada uğramış olardılar. Ve onların bilmediklerini öğrenmekte, yani kullar bilmediklerini öğrenmekte kullar bilmediklerini öğrenmekte Allah Subhanahu ve Teala'ya muhtaçlar. Kullar bilmediklerini öğrenmekte Allah Subhanahu Teala'ya muhtaçlar. Eğer Allah onları buna müvaffak etmeseydi, onlar ne ederler? Onlar hem bu şeyleri öğrenebilmezler. Ve Şeyh Sadiyyin devam edilir. Yani onlar yani bütün her bir şeyde, bütün her bir manada, bütün her bir hallarında, bütün her bir şeyde onlar Allah Subhanahu yani bildiklerinde ve bilmediklerinde, yani hissettiklerinde ve hissetmedikleri bütün her bir şeyde onlar Allah Subhanahu Teala'ya muhtaçlar ve Allah Subhanahu Teala onları müvaffak etmese onların yani onlar hiçbir şeye müvaffak olmazlar. Onlar dünya işlerinde ve din işlerinde bütün bunların hamısında Allah Subhanahu Teala'ya muhtaçlar, Allah Subhanahu Teala'ya fakirdiler. Ve kullardan da müvaffak olan kimdir? Hem o insanlardan da müvaffak olan kimdir? Yani bunu öz üzerinde müşahede edir. Allah'a her bir yandan ihtiyacı olduğunu bilir. Hem dünya işlerinde hem ahiret işlerinde ihtiyacı olduğunu bilir ve Allah'a yönelir. Allah'ın karşısında eğilir ve Allah Subhanahu Teala'dan istiyor. Yani hiçbir şeyi öz nefsine bırakmıyor. Yani öz nefsinden görmüyor. Bir göz kırpın bile. Yani özünün neyse kadir olduğunu, yani acizliğin etiraf edilir. Neyse kadir olduğunu terk edilir. Yani Allah'a bütün işlerin hamısını, bütün müvaffakiyeti Allah Subhanahu Teala'dan görür. Ve öz acizliğini terk edilir ve Allah'a yönelir. Ve Allah'a bütün işlerinde Allah'tan kömek istedir ki Allah Subhanahu Teala ona kömek olsun. Ve bütün her bir halında Allah Subhanahu Teala'dan yardım dileyir. Ve bu həmin bu qul da məhz Allah Subhanahu Teala'nın tam köməyinə nədir? Layiq olan quldur ki, yəni Allah Subhanahu Teala günləri Allah Subhanahu Teala'dan müvəffəqiyyət istəyir, Allah Subhanahu Teala'dan yardım istəyir. Hansı ki Allah Subhanahu Teala Erhamur Rahim, yəni rəhimlidir. Hətta valideynin öz övladına olan rəhmindən daha rəhimlidir Allah Subhanahu Teala öz qullarına qarşı. Və Allah Subhanahu Teala'dan istəyirəm ki, şeyh burada gətirdiyi kimi Allahümme ya Rabbel alemin zəkki qulubana və qavvi imanana və aslih amalana və la təkilna ilə enfusina tarfat aynin. Ey Rabbim, qəlblərimizi təzkiyə et, qəlblərimizi təmizlə və imanımızı gücləndir və əməllərimizi islah et və bizi öz nəfsimizlə bir göz qırpımı belə başlı başına bıraxma. Və ey Rəbbim, sən bizim acizliyimizi bilirsən, bizim zəifliyimizi bilirsən və həqiqətən də səndən başqa güc və qüvvət sahibi yoxdur. Və Allahım, bizim hamımızı sənə doğru yönəl, sən sırat-ı müstəqimə, doğru yoluna yönəld və bizim bütün işlərimizi islah et və bizi öz nəfsimizlə bir göz qırpımı belə başlı başına buraxma. Və Allah daha doğrusunu bilir. Subhanəkallahumma bihamdika əşhədu an la ilaha illa əntə, əstəğfiruka və ətubu iləyk.